Qərb kütəbəvi informasiya vasitələri rəsmi İrəvanın nümayəndələrindən güclə təxribatçı suallara cavab alırlar. Bilirik ki, bu sualların məqsədi Moskva və İrəvan arasında çoxplanlı əlaqələrə zərər vurmaqdır. İTV-nin Moskva müxbiri xəbər verir ki, bunu Rusiya xarici işlər nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bu gün keçirdiyi brifinqdə Ermənistan baş naziri Nikol Paşnyanın Amerika Birləşmiş Ştatlarının Wall Street Journal-a müsahibəsində Rusiya əleyhinə səsləndirdiyi fikirlərə münasibət bildirərkən deyib. Təəssüflər olsun ki, hazırki Ermənistan reallığında bu cür təhriklər işləyir. Bizdən də tez-tez soruşurlar, təxribatçı suallar verirlər, lakin biz bütün mövcud məsələləri Ermənistanla iki tərəfli kanallar vasitəsilə həll edirik, deyə Rusiya xarici işlər nazirliyinin sözçüsü vurğulayıb.